yaşad insanlar bugün, ol yar pünhan ayrılır. Ağlamayım, neyleyim, çün gövdədən can ayrılır. Ey sənəm, hicrin əlində naleyi zar eylərəm. Gözlərimdən sanasan, dəryayı ümman ayrılır. Ol səbəbdəndir ki, mən bimar ürəncur olmuşam. Xəstə könlüm mərhəmi, ol dərdə dərman ayrılır. Rəngi çöhrəm zərd olubdur, qamətim həmçü hilal. Ol günəş üzlü həbibim, laləxandan ayrılır. Hər vaxtı xeyir, hörmət tamaşaçılar. Arzu edirəm ki, Nəsiminin şeirlərinə verdiyimiz şərhlərlə o böyük duhanın okeanından, mənəviyyat okeanından az da olsa sizin evlərinizə, sizin ürəklərinizə pay gətirmiş ola bilərik. Bugün Nəsiminin bəzilərinin zənnicə aşiqanə, amma şəxsən mən çox dərin mənaları özündə daşıyan, irfani və fəlsəfi mənaları özündə daşıyan Ayrılır şeirinin şərhi ilə sizin xidmətinizdəyik. Ey müsəlmanlar, mədəd, ki bəzən mən görürəm ki, ey şad insanlar, mədəd, ol yar-ı pünhan ayrılır kimi də oxunur. Ey şad insanlar, mədəd, ol yar-ı pünhan ayrılır, ağlamayım, neyləyim, tün gövdədən can ayrılır. Şəxsən mən, ey şad insanlar kimi başlamasın tərəfdarıyam. Çünki bu şeir göründüyü kimi ayrılığa, hicrana, ağlamağa və firaqa xidmət etmir. Mən belə düşünürəm ki, bu şeir əslində vəslə və şadlığa xidmət edir. Təsadüfi deyil ki, Nəsimi elə ey şad insanlar deyə şeiri başlayır və öz köməki və istədiyi yardımı da elə şad insanlardan tələb edir. Demək, məqsəd Nəhai məqsəd elə şadlıqdır. Bir ney düşünün? Mevlana Cəlaləddinin məsnəvisinin başlanış 18 beyti, bəlkə də elə kimsə o şey beytləri, o şeyləri oxsa, mənim və Nəsiminin nə demək istədiyini yaxşı başa düşər. Bir ney düşünün? Neynamədəki neyi düşünün? Hər gün dinlədiyiniz, gördüyünüz neyi düşünün? Sarıdır. Qopub hardansa, ayrılığa düçar olub. Öz neistanından, qamışlığından ayrı düşüb, firaqa düçar olub. Rəngi zərd olub. İçində nalə var, içində boşluq var, nali-i zar var, şikayət var, şikvə var və yara və məqsuda, məhbuba, çatmaq üçün bir arzu istək var. Zahirən belə görünür ki, şikayət, şikvə və ayrılıq dolu bir hadisənin bəlkə də, bir maceranın, bir dastanın bəlkə də müxatəbi dinləyicisi olacaq. Amma bu əslində belə deyil. Ney, nə qədər də içi boş, nə qədər də şikayət dolu olsa, əslində bir vəslin müfəssiri, bir vəslin rəvayətçisidir. Əgər ney olmasa, biz neyistandan xəbər tuta bilmərik. Əgər ney olmasa, biz bilə bilmərik ki, haradasa, hansısa bir nöqtədə bir neyistan, bir neylərin vəhdətlə bir-birinin kənarında yaşadığı bir yer var. Bizim ürəklərimiz həmən ney kimidir. Biz firaqdan, ayrılıqdan danışanda elə ney kimi, həmən neistanın, həmən qamışlığın, həmən vəhdət nöqtəsinin varlığından danışırıq, xəbər veririk. Yoxsa hardan bilərdilər ki, neistan var? Hardan bilərdilər ki, bizim zatlarımızın, bizim vücudlarımızın bir vəhdət yarada biləcəyi bir nöqtə var? Bəzən
vəhdəti vücudu isaləti vücudla səhv salırlar. Elə bu şeir mənə bir fürsət tanıyır ki, mən bu məsələni sizə açıqlayım. Hər şeydən öncə Nəsiminin inandığı isaləti vücudun üzərində dayanmaq istəyirəm. Nəsimi inanır ki, hər şey, hər bir varlıq öz zatında müstəqil və azaddır. Öz zatında yaradandır, özünü yaradandır. Necə ki, buğda dənəsi öz zatında, öz ruhunda, öz genetikasında, özünün torpaq altında əkiləndən sonraki həyatını bir növ bilir. İnsan da elədir, bütün kainat da elədir. Amma əgər buğda dənəsinin zatı torpağın zatı ilə birləşir, bu həm də onların ittifaqını yaradır, bu həm də onların vəhdətini yaradır. Bax, ondadır ki, vəhdəti vücud yaranır. Yəni, vücudların biri-biri ilə birləşməsi. Bu, suyun su ilə birləşməsi kimi deyil. Bu, yağın su ilə birləşməsidir. Bir yerdə daşın su ilə birləşməsidir. Bunlar birləşirlər bir kasada, bir boşqabda, bir mərkəzdə birləşirlər, toplaşırlar. Amma onlar biri-birinin zatına qarışa və biri-birinin zatına çevrilə bilmirlər. Öz zatlarını, öz varlıqlarını qoruya-qoruya, həm də biri-biri ilə ittifaq və birlik yaradırlar. Bax, məsələ də elə burasındadır. Nəsiminin tərif və tövsif elədiyi mən həmən o isaləti vücudun mənidir. Bizim hər birimiz öz daxilimizdə heç nəyə qarışa bilməyən, alüdə daha doğrusu ola bilməyən, heç nəyin xəstəliyini, zəifliyini, pisliyini, şərrini özündə birləşdirə bilməyən bir zatı, bir əsli daşıyırıq. Ona görə də biz hər şeydən öncə ayrılıqdan danışanda həmən o əslimizə, o mərkəz nöqtəmizə, bizim ruhumuzu, zatımızı özündə daşıyan mərkəz nöqtəmizə geri qayıtmağın ayrılığından danışırıq. İnsanlar bəzən nə iləsə bir yar ilə, bir bağ ilə, mal ilə, mülk ilə birləşəndə öz zatlarından müəyyən qədər uzaqlaşırlar. Özünü digərlərində, başqa bir nöqtələrdə axtarmağa cəhd edirlər. Digər insanda özünü tapmağa çalışırlar. Pulda və bəzən vəzifələrdə, məqamlarda, dünyəvi nöqtələrdə, dünyəvi məqamlarda özünü tapmağa çalışırlar. Bax, ondadır ki, öz zatlarından müəyyən qədər də olsa uzaqlaşırlar. Nəsimi bu şeirlərlə, ayrılıq şeirləri ilə ney kimi Mövlana Cəlaləddin demiş, ney kimi ayrılıqdan fəğan və fəryad elədikdə sizləri və bizləri elə öz zatımızın ayrılığına, zatımızın ayrılığını daha doğrusu aradan qaldırmağa səsləyir. Bizə deyir ki, ey insanlar, ey şad insanlar, ey gözəl insanlar, ey ruhlarında mənəvi fərəhi, mənəvi şadlığı daşıyan insanlar, kömək edin, kömək edin ki, bilməyənlər, bacarmayanlar da öz ruhları ilə, zatları ilə birləşsinlər. Onlar unudurlar ki, qəm və kədər həmən zatdan ayrılandan sonradır ki, insanda yaranır. Qəmin arxasında bir əfsus var, bir təəssüf var. Amma şadlıq təəssüf özündə daşımır. Şadlıq həm də məqsədə və məqsuda çatmağın məhsuludur. Biz vasil olandan sonra öz şadlığımıza, öz fərəhimizə, öz əbədiliyimizə çata bilirik. Ona görə də bütün həyatımız boyu, bütün ruhi, psixoloji və ictimai axtarışlarımızın son nəticəsi olaraq özümüzə, öz ruhumuza qayıtmağı planlaşdırmalıyıq. Necə ki, Mövlana Cəlaləddin deyir, hər kəsi ku dur mandəz, əsli xiş, baz cuyət ruzqarı vəsli xiş. Deyir, hər kəs öz əslindən, öz ruhundan ayrı düşərsə, mütləq bir gün öz kökünə, öz
qopduğu nöqtəsinə geri qayıdacaq. Bax, ondadır ki, əsas şadlıq, əsas xoşbəxtlik başlayır. Nə yaxşıdır ki, biz öz şəxsi həyatımızda həmən şadlığı, həmən şənliyi, həmən xoşbəxtliyi öz həyatımızda, özümüzlə birlikdə vəsil və vasil olmaqla özümüzə yaşada bilək. Heç bir məqsəd özümüzdən daha kamil, daha əmin, daha etibarlı deyil. Biz özümüzün həm başlanış nöqtəmizik, həm də məqsədimiz və məqsudumuz. Nəsimi bu şeirin son beytində deyir ki, Nəhnu qəsəmna əzəldən hər kəsə ayrılır. Quranda Allah belə buyurur. Deyir ki, mən bütün məişət nemətlərini insanlar arasında böldüm. Hamıya pay verdim. Birinə az, birinə çox. Amma həm də ilahi hikmətləri, ilahi nemətləri də insanlar arasında böldüm. Məişət belədir ki, biri az, biri çox. Çox olanlar az olanları lağa qoyur və məsxərə edir Quranda deyilənə kimi. Amma heç kəs bunu yadına salmır. Həm bunu unudur ki, biz məişət nemətlərini öz həyatımıza çoxaldıb şad oluruq. Bəs ilahi nemətlər niyə bizim həyatımızda yoxdur? Niyə biz həmən nemətləri öz həyatımızda yığmağa və özümüzə mal-ı mülk yığmağa, o nemətlər vasitəsilə cəhd etmirik. Biz unuduruq ki, dünyəvi nemətlərin gətirdiyi şadlıq müvəqqətidir. Amma ilahi nemətlərin bizə gətirdiyi şadlıq, fərəh və xoşbəxtlik əbədidir. Nəsimi bizə öyrədir ki, şadlıq axtarırsan, ay insan, Allahın və Quranın sənə göstərdiyi ilahi nemətlərin ünvanını və adresini tap. Həmən adres, həmən ünvan, ey insan, sənin öz ruhun, öz zatın, öz ürəyində daşıdığı güzgünün daxilindədir. Nəsimi gözlərimizi açmağa və bəsirət gözümüzü istifadə etməyə bizi çağırır. Baxın, şeirin başlanışı şadlıq və xitabla başlayır. Şeirin sonu ilahi nemətlərin dərki ilə. Olmasın o gün ki, Mevlana Cəlaləddin demiş, olmasın o gün ki, deyir dər nə yavət, hali puxtə hiç xam, pəs suxən kuta bayət və səlam. Deyir, bişmiş və püxtə bir insanın sözünü xam insanlar dərk etməzlər. Ona görə də mən sözü burada xitam edirəm və bağlayıram. Olmasın o gün ki, Nəsimi düşüncəsi, Nəsiminin göstərdiyi ünvan və adreslər bizim həyatımızda mühüm və həyati yer tutmasın özünə. Mən arzu edirəm ki, həmən o xoşbəxtlik ünvanları, vahidlik, təklik ünvanlarını bizim hər birimiz öz həyatımızda özümüzə qayət və məqsəd kimi götürə bilək. Necə ki, Allah birdir, dünyada hər şey birlik və vəhdaniyyət üzərində qurulub, unutmayaq ki, əsl şadlıq, əsl xoşbəxtlik də birdir. Digər şadlıqlar, digər müvəqqəti şadlıqlar əslində şadlıq deyil. Bizi itəndən sonra, həmən şadlıqlar bitəndən sonra bizi əbədi bir qəmə, qüssəyə və kədərə sürükləyirlər. Əbədi şadlığı öz ürəyimizdə yaşadaq, əbədi şadlığımızı öz daxilimizdə daşıyaq və əbədi şadlığı nəsimi sayaq, bütün ictimaiyyətə yayaq.